Azad Azərbaycan Teleradio Yayım Şirkəti və İlk Media təqdimidir. Baş sponsor Hell Energy. Sponsor Volkswagen Bakı Mərkəzi. Rəsmi partnyor Anadolu Restoranı. Milaşka, bilirsən də bura mənim ən çox sevdiyim yerdir. Arada gəlirəm bura, maşını saxlayıram qıraqda. Dəniz, sakitçilik, zahmatın olmayan yeri. Oturub bizim gələcəyimiz haqqında düşünürəm. Gələcək planlar, bizim o kağızda cızma qara elirdiyi özümüz üçün arzularımız. Bax, bunlar haqqında fikirləşirəm. Sözün düzü bugün də bura gəlməyimizin bir səbəbi var. Mən istəyirəm bu... Şəmin, Aycan. Mənim sənə sözüm var. De, de, de sözünü. Mən çox fikirləşmişəm. Aha. Bilmədim sənə necə deyim. De, ürəyin nə tərsdir, de. Mənim atam məni başqasına ərə verir. Güş, bəsdə danışdın. Mən deyirəm burada sürpriz düzəltmişəm buna, bu durub mırtlaşır məndən. Başına düşmədi. Milaşka, ciddi sən? Ciddi. Həqiq deyirəm, ciddi sən sən? Həqiq deyirəm, ciddi. Mən başa düşürəm. Bizim birimiz imkanlıyıq, birimiz kasıbıq. Əsas odur, bizim yürəklərimiz bir-birinə qovuşur. Biz bir-birimizi çox istəyirik. Bizim, gör, neçə aylıq münasibətimiz var. Başa düşürsən sən məni? Nə ata, lazımdır gedim atanla da danışım mən, söhbət eləyim onunla. Şəmin, başa düşmə. Şəmin, uzatma. Maşınının açarını ver. Nə? Maşınının. Sənin maşınının açarını? Mənim maşınımın açarını. Bu da sənin maşını. Telefonumun da. Telefonu var? Telefonum. Ala, bu da sənin telefonu. Bunu yox, mənimkini. Ala, götür, götür. Maşını da götür, telefonu da götür, götür. Hər şeyi götür. Bağışlaşım. Bağışda məni ilə söhbət qutarmır axı, bu... Bici də qədiyan da, gör nə deyirəm, eşdirsən mi məni? Qutardım. Bu boyda münasibət, zat hamısı çıxdı, getdi. Milaşka! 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 Eşdirsən mi?
Zəngilədim ki, alanlıq alım. Ey, iş demirəm, söz deyirəm sən. Alanlıq ver bana. Yox elə qa, nə qız? Spasatellər gəldi, sağ olsunlar, oyadıblar, aparıblar məni evə. Yox, yox, indi yox, o gün. İndi dənizdə döyürəm. Bağışlayın. İndi qəbirsanlıqdayam. Ölüb, ölüb, öl aparıq. İnanmırsan mənə? Aybansız, qardaş, sən Allah bir dənə. Bir dənə, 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 xayş eləm, xayş eləm, çox xayş eləm. Ay bacım, Allah əmi düz deyir. Mən? Ölünün altındayım. Hədə yox, çiğnimdə ölü var. Qəbristanlıqdayım. Qəbristan... Ne oldu, gördün, inandın? Sənə deyirəm, mənə inanmırsan. Ax, saqqal kişiyəm, səncə mən sənə yalan danışaram. Ha? Ayıb olsun sənə. Yox, sən indi plajdasan. Hansını geyinmişsən, o rozumu? Gəlmək istəyirəm mən də sənin yanına. Bir-birimizə su çiləyək. Hoppanaq, düşək, gülək. Ha? Başa düşmədim. Necə yəni inanmırsan? Mən sənə o boyda pul xərcləmişəm. Mənim bütün pullarım sənə gedib. Gəh, dedin silikonum bıraxıb, silikon doldur dodağıma. Dedin problem yoxdur. Dedin həyatda basen istəyirəm. Dedin problem yoxdur. O boyda sənə imkanlar yaratmışam. Yenə sən məndən narazısan, hə? Ayıb olsun sənə. Nə? Nə deyirsən? Ayrılırsan. Vahşi, bilirsən nə var? Ayrılırsan, ayrıl. Rədd ol burdan vahşi. Ayşəmi, nə qədər su içi və ağzımdan, nə qədər su çıxır ə bunun ə? Ət, qoy, su çıxacaq da, görmürsən, arxası sudadır. Buradan suyu alır, oradan bırakır da kreativ ideya, başa şükür ətə. Nə giz-giz danışırsan, tut çıxardaq çölə. Bu nəfəs almır, ə? Öldü, öldü Şəmi, Ay dayı, sən özbə torpaq atan lazımdır. Atın, adama üç lapatka torpaq atın. Savabdır, üç lapatka. Yavaş, yavaş. Toz torpaq eləmin, ciyərlərimizə toz gedməsin. Salam verək. Başınız sağ olsun. Axır qəminiz olsun. Onsuz da hamımız bir gün burdan kəsib gedəcəyik. Ərim bu dünyada məni tək qoydu. Təkni olursan. Bundan sonra sənin yanında mən varam. Heç nədən qorxma. Heç bilmirəm. Heç bilmirəm, indən belə başımı kimin çiğnində qoyacaq. Mənim çiğnimə, mənim çiğnimə qoy başını. Çox rahat çiğnim var mənim. İndən belə yaşamaq istəmirəm. Səni mən yaşadacam. Səni yağın balın içində yaşadacam. Heç nədən qorxma, hər şey yaxşı olacaq. Alam Allah! Nə danışsanısan? Təsəlli verirəm, təsəlli. Təsəlli verirəm deyə. Mənim qardaşımın arvadına girişirsən. 368, 4869, mənə sən gələ! Bura gəl! Sən gələ mənə! Yox! Sən məni təməyəni! Dur! Dur! Sən məni təməyəni! Yanına gör! Gəlirəm! Mənə kömək eləyin! Gəlirəm!
Şəminin xalası oğul ölməyib, ona qız verməsinlər. O qızın dədəsini mən pulla bastırım, sən də bax. Oy, oy! Bura sigaret çəkmək yeridir. Hə, gedin işinizlə məşğul olun. Otur, otur, otur. Gələn kimi durur. İşinizi görür, işinizi görür. Baqarsan az sən. Elə təpə yəsənlə. İçdiyim, içdiyim, baxmayın, içdiyim. Ay, ay, sən yenə burada su içirsən. Ay, ay, bir dəfə demişəm, get işinlə məşğul ol, get. Ay. Az, bu nə yufqadır? Ay, uzun yufqa yiyin. Cahamatın ailəsini zadını dağıtmağa gəlməmsən bura. Get işinlə məşğul ol. Ay. Qudruflar, sən yenə çıxın qabağıma. Sən yenə çıxın qabağıma mənim. İki dənə çay gətir bura. Heç kəs də bura buraxma. Eşdin? Buyurun. Salam Rəfail müəllim, gəlmək olar? Gəl. Necəsiz Rəfail müəllim? İcazə olar gəlin salamlaşım sizinlə. Gəl, gəl. Necəsiz? Əyləş. Rəfail müəllim. Otur. Rəfail müəllim, səhər evdən işə gələndə inanırsınız, bax, sizin canınıza o qədər dua oxumuş. Xüsilədir. Mən sizin xətirinizi çox istəyirəm, Rəfa müəllim. Bütün neçə ildir burada mən işləyirəm sizi. Uzatma! Rəfa müəllim, mənə 6-ca 100 min manat pul lazımdır. Nə qədər? 6-ca 100 min manat. Rəhmətliyin balası 600 min manat elə deyirsən ki, elə bil 6 qəlb pul istəyirsən. Elə mən özüm sənin sağrasıydım. Yaxşı gəlibsən elə. Buyurun, Rəfa müəllim. Bu nə məsələdir? Nə, Rəfa müəllim? İşlərəm səndən şikayət edir. Kim Rəfail müəllim? Hamı səndən narazıdır. Ola bilməz, nə danışırsınız? Məndən başqa, heç kimi sözünə baxmırsan, özünü elə aparırsan ki, elə bil bu bancı sən yaradırsan, sən qurubsan, sən düzüb qoşubsan, nə də böyüyübsən? Rəfail müəllim, onu sizdən başqa kim deyirsə, mənim daşım düşsün onun başına, nə danışırsınız? Mən burada, bax, siz əyək qoyduğunuz yeri mən başımı qoyaram, nə danışırsınız? Bilirsən nə var? Vəsiqəni çıxart qoymasan üstünə, büyüdən işdən azadsan. Rəfail müəllim, nə danışırsınız Rəfail müəllim? Ay, uzatma da. Rəfail müəllim. Qoy vəsiqəni bura. Qurban olum Rəfail müəllim, qurban olum. Nə danışırsınız Rəfail müəllim? Mən qurban... Olmadı ki, söz dedim də sağ. Rəfail müəllim, mən nə desəz eləyəcəm. Həmişə işləmişəm, çalışmışam, çıxmırsan ki? Nə olur Rəfail müəllim, elim elə şeylər? Oradan mühafizəçiləri bura yolluyun. Səlim müəllim! Səlim Qapın açıq olsun, Şirin. Qapını bağlam, atam. Onsuz da bir həftəyə qayıdacağam. Çoxdandır bir sual vermək istəyirəm. Bu qolundakı sözün mənası nədir? Bu suka deyirsə. Hə? Bu suka mənası odur ki, sən unutma kimdir ana. Eşidin və bilin, çöldə bayırda xoruzlananda hamımızın bir-bir boğazını üzücəyə. Çaqqal yuvadan çıxdı. Müzik
Şu beni niye bir öğrenirsiniz? Hani su kartıcı büyüz? Ben sonra da ağından dara kayıtacağım. Ne be, tövbe olursun sen. Ben oturma işine gittik. Ara ne tövbe olursun? Ben kartıcı gözlemezdim. Ucun adammışam, sanamışam sende. Üç beni bir öğrenirsin. İndi bildiniz bize niye pul lazımdı. Ona göre de plan çizmişim. Plana uygun olarak biz bankın inkasatır maşını kaçırtmalıyız. Lan! Kaçırtmalıyız! Başın karaktı senin. Şemi haran alfansın için ben ona göre özümü risk attım. Ha? Evlenme isteyir, baş harap olup benim fırlandığım bir tane laka var idi. Dizim kaşım ona şellensin, keyfelesin. Çok üreği açık kızdı. Aç kazdan elemeyeceği ona. Bir dakika diyen, bir dakika diyen. Biz bankdan inkasator maşını uğramaq istəmirik. Hə. Ondan sonra gəlib bankdan pul uğrayaq. Sonra gedək salafanın içində bir dənə inkasator maşını alın da. Bu işlənmişin ağayı. Tupo inkasator maşını neynirik? Bizə pul lazımdır, pul. Məzələn, sən bayaq deyirsən inkasator lazımdır, indi deyirsən mənə pul lazımdır. Ala, bir dəqiqə diyan ala. Nə olub ala? Nə olub bir-bir danışın da ala. Biz də insanıq da bir kəlmə söz işdə deyil ala. Şoşi. Bilirəm, ala bu tema əsr mənli temadır, brad. Mənə bir dənə şiş verin, inkasatorun bu tərəfindən soxum, o tərəfindən çıxardım pulları qətmi tökün qabağınıza. Onsuz da 4-5 saatdir bayırdayam, qaşılıram, əsirəm, alergiyam var. Deyən görüm, alergiyası var. Mən neçə eldir bankda 250 manata ayıya yalanla yerə dayı demirəm. Plan cızmışam, plana uyğun şəkildə hərəkət eləməliyik. Ona görə də şirin, sən geyinirsən arvat paltarı. Aksakal, sen oyanlanmadın. Sen ne danışırsan ha? Ben arvat paltarı. Bir tane arvat paltardan ne olacak ki bu? Ne olacak ala? Şoşi, ben bu adı kazanmak için ala. 10 il içeride çürümüşem ala, çürümüşem. Senin bu sözüme göre şişten senden ala ve deşi yatarım. Bildin ala? Ben arvat paltarı giyim bana. İşidirsiniz, Civit rastladı, Civit rastladı, Civit rastladı. İşidirsən, zibil zibil yeşiyində. Tavşan yuvasındadır. Tavşan yuvasındadır. Çalma tavşan burada gelme. Ne tavşan? Ben tavşan derim ben çektim ben de. Uşak uşak alında kalmışam. Tavşan derim ben. Ayvəniz? Ala bu kim dalandı, soxucam buna yenə Ayvəniz ala. Ayvəniz, tanımadın məni, misinəm də? Qardaş, siz məni səhv salırsınız, mən Ayvəniz deyiləm. Qardaş nədir? Ayvəniz, mən sənin 1000 dənə qızın arasından seçərəm, Dedim mən Ayvəniz deyiləm də, mən polis çağırım bura. Yo, Ayvəniz. Ayvəniz, mən sənə başa düşürəm, sən niyə belə edirsən? İnan ki, o ilk gecəmizdən sonra mən çox qorxmuşdum. Birinci dəfə idi də. Amma inan ki, səhərisi gündən mən səni axtarmışam. Yeri gedir. Ayvəniz, bu dəfə səni heç bir yerə bıraxan döyürəm. Sırtıq adamsan sən, dedim Ayvəniz döyürəm də. Həmin kim azaq istə Ayvəniz? İşdirsən,
Gəlin bacı yola çıxdı. Gizləmə deyirəm, yola çıxdı. Ay, Maloş, bu nədir belə? Bəh, bəh, bəh. Quzu deyik, quzu. Onun bir quyruğuna baxıq. Körpə quzu quyruğu deyik. Can, can. Bəh, bəh, bəh. Maloş, havalar üstü keçir. Mənim də qanım qaynayır. Yarıram, yarıram, inanırsan. Ay, dayı, sən canı bəsdir. Sən evli adam, sənin subay olan burada mənə qoy o sözü məndir. Nə evli tüpürəsən belə evliliyə? Arvat bir aydı pekarniyə işə girib, təndir çörəyi pişirir, gecəsmenidir. Mən axşam evə gəlirəm, o gedir təndir çörəyi pişirməyə. O səhər evə gəlir, mən işə gedirəm. Belə həyat olmaz. Demişəm, bugün sabah gedib onun təndirini surdacam. Gəl otu xarabanda, köpək oğlunun qızı, sən o canımı boğazıma yığıb, dözə bilmirəm. Maloş, bu nədir belə? Yerişə bax, yerişə. Bəh, bəh, bəh. Ağmayadır. Can. Blondinka dey, blondinka. Bəh, quyruq dey, quyruq. Can. Bəh, bəh, bəh. Mənzəriyə baxayım, mənzəriyə. Yandı kondisioner, yandı içim. Ağ maya deyim, maya. Bəh, bəh. Mıh, mən də. Of. Oh, hay. Oh. Ah, ilan! İlan, mən çəkdim maşını, ilan var. Ah, maşında ilan var. Maşında ilan var, maşında ilan var. Kalkmayın, ilan da aşağından korkur, kalkmayın. Darıkma, darık hanı. Hanı o ilan. Ay, ilan usta. Siz bana savaşıyorsunuz, ha? Elini karda savaşıyorsunuz. Ay, ay, bir namus. Ay, çömeliyin. Ay, zaman. Yüzgi xidməti Məmmədova. Şirin şən qızam, həm şəkər, həm də duzam, göydən inən ulduzam,
ulduzam. Bıy, elin birinci, sesin birinci rüyayam. Elvele salan gelbi otlayan rüyayam. Dirin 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 rüyayam. Elin birinci, sesin birinci rüyayam. Bıy. Bıy bıy bıy. İkbal. İkbal. Uy. İkbal. Uy. İkbal, bir de bunu sakla. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet. Allah ölenler üzere. Gedə bilər. Ay, nə var, nə xəstə xan? Hər şey yaxşıdır? Bəli, mənim balam. Sən mənlə niyə belə danışırsan? Hər şey aladır. Su, sökün palatkanı, bu da məndən sənə Volkswagen Polo hədiyyə, cığaların içində. Şoşey, dinən bəlkə mən də əynimi dəyişeyim. Ana mənə nisiriyoz oğlan kimi baxırlar. Bahalı maşınlar saxlayır ki, min maşına gic-gic şeylər təklif edirlər. Minmə, dana sən də minmə. Yox, deyirəm, ana. Şeytan yoldan çıxardar, azaram, çaşaram. Minərəm, hə? Nə şeytan, gəl bura görməyə, yan yörə polisdə tutub basacaqlar içəri. Qaldır, davay. Qaldır. Ha, soska. Aqsaqqala, soska zəndədə. Dolay, getdi, içi dolu pullu maşın. Ana şoşu çıxardım da bu kalkotkanı da sıxıraq məni. Ara ayıb qaxı məni. Ay, bura da gitmək istəyəm. Bəli, canım general. Bəli, canım general. Oldu canım general. Əziz Instagram dostlarım, bildiyiniz kimi Bakıda inkasator maşını qaçırılıb və bu əməliyyatı mənə tapşırıblar. Like-larınızı gözləyirəm. Ay, kolsan sən! Nə birini mi xarab edirsən? Görmürsən nə bu şey deyirəm burada? Bıy! Ana, bıy! Fəlan ki, sən burada nə az zarın var? Ana, vaxtın keçib, öydən sən tullayıb lan! Eşidirsən, Qılman? Nədir o? Köşüklə o boyda plan qurub inkasator uğurlayacaqdır. Gül kimi plan zibil elədin. Bir bax da bu zibil yeşinin içində adam var, nə var içində. Elə sürürsən, gerirsən, beynimi xarab verirsən. Aynadır, əyti versən. Ala bıy! Ala mən sən üçün zibil eşəliyənəm, hə? Ali zibil yeşinin içində zibil olardı, hə? Mənə deyirsən, qudurubsan sən. Ala bıy, mava, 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 felakən. Ana, bəyə kəməyələ bir yeşillə də vurasan. Mən? Yox, ayıb olar, mən. Sən əl qaldıran mərəm, başaş günlə təhərim. Bıy, ala mən də o görə deyirəm də. Deyirəm elə bir ki, özü elə aparsa, elə bilməyə vurasan, nədir, hə? Buranam da qudurmu sənə sən. Bıy! Ala, mava, mava, gəl də vurdu. Felakən, mənə bax, sən mənə vurmaq istəyirsən? Mən? Yox, qılman, eşsən, biz törək kəsmişik. Başaş günün böyük kiçik var. Mən sən vuran mərəm. Bıy, sən qurban olun. Ayna dur, içi versən. Bu ya, mən nəyə verməliyəm? Gör, mən harada işləyirəm. Məndən güllü gəlməz ki. Gör, sənə deyirəm. Özü bir yaqdan elə aparsan ki, elə bir mənə salatsan, əyəqonun altına yadına bir. Sən ki, qudurursan, əməlli qaşınırsan. Ala, buy! Ala, buy! Nə deyirəm? Dur, bakayım. Nə deyirəm? Dur, bakayım. 50 min manat mükafat gözləyəm. Nə oldu, deyirsin ki, bizi heç kim ayıra bilməz? Nə oldu? Niyə söz üstündə dura bilmədin?
bütün dünyanı gezdik, dolaştık. Benimle sözler verdin. Ne ümitler verdin. Milaşka. Ay Milaşka. Gedek Şəmin də sağlayıq, gedek düz qızın dədəsinin yanına. Şoşi, gidəm bəlkə mən də qalxım paltarımı dəyişim. Bu axsaqqal mənə oğraş-oğraş baxır, dilxor olmuş ha. Axsaqqal doğuşan paltarımda sənə nə inəyəcək, kez otur maşına. Yaxşı Şoşi, mən dedim ha. Nə sən itobi iş olsa, mən eləyim. Ged otur maşına, gəlir. Doğuşan paltarımda. Ay Şəmin! Şəmin! Ay Şəmin! Ay Şəmin! Xalan oğlu görmə qalıb, ey Şəmi! Ay Şəmi! Şəmi? Ay Şəmi! Ay Şəmi, özgü niyə qeydiqə, özgü niyə qeydiqə? Hansısa şantrikə gör özgü öldürdüqə? Şəmi, o qızı tapıb, sənin qəbrinin üstündə gətirib çıxırdaşım. Ay Şəmi. Baş üçü. Həbi, nə olub, yaxşıqır bağa salıbsan? Ay, sən soxsan, Ay, məni qorxuzdum, elə bildim, ölübsən. Ay, bu nə qanda, dəl oldum, elə bildim, ölübsən. Həy, yaxşı, qoy, əlimi yum, tuvalətdən çıxıb başa salacam əşi. Ay, Allah sana şükür, sağ ol, Allah sana şükür. Dəl elədin, məni, Şəmi. Qərim adam sən, ey sən. Qorxdun mu? Qorxdun, nədir, dəl oldum. Bu nə deyə belə burada belə, qan, man? Nə qan, Ey, sən. Dedim, bir balaca pul qazanım özüm üçün. Bir turşu xiyar səxizə açmaq istəyirdim. O da ki, elə siftəni götürdüm, uqsusun ağzını açanda barmağımı bir dingılı kəsmişəm. Turşu murşu nədir? Xalan oğlu pul tapıb. Qumarda odur yenə. Nə qumar, nə zar? İşlədiyim bank yox idi mu? Onun inkasatlarını qasırtmışam, içi dolu da pul. Nə qaçırdıq son? Nə baxsan, la? Şirin, inanırsan, mənim fırlandığım bir dənə balam var idi. Pazaların, dırışın, zadın, tatsına onu oxşayırsan. O da sənin kimi giz-giz tatirov qazat xoşdurdu, giz-giz şeylər. Ulaq, saqqal adam sənə giz-giz danışsan. Düz deyirəm də, bu nədir? Giz-giz şeylər yazıb yapışdırmışsan, heç mənası zədə bilinmir. Bax bu, boynundakı, nədir bu? Nədir bu mənası? Tıvar. Tıvarın mənası odur ki, tək varlıq atadır, razılaş. Yalan deyirsən. Yalandan gizli şeyler uydurursan, onun mənası başqadır. Ayberiz! Ayberiz, ben bütün şehirde sen axtarmışam, sensin bizim fəhlədəsən. Sen... Ayberiz, sen benden ayrılandan sonra sigarete de başlamışsan. Ben senden ayrılandan sonra sigarete de başladım. Ben artık bozulmuşam. Başkasıyla yaşayıram. Ay, mən seçim, sən de görüm, ev layiqlı adamdırsan, mən səni başa düşərəm. Ay, mən de görüm, kiminlə yaşayırsan. Mənlə yaşayır. Başa düşdün? Ay, bəniz mənlikdir. Gel, işinlə məşğul ol. Fız sən, zifətlə. Ay, bəniz, mən başa düşmədim, sən mən bir dorşanla xəyanət edirsən. Kim nə dorşan? Mənə axsaqqal kişiyə dorşan. Mən indi sənə göstərəm o dorşanı, 30 saniyə nələrə qadirdir. Ay, yürü, gəl, bu kimdir? Oturun başına getdik, davay. Axsaqqal kişiyə dorşan. Davşan nədə?
Ay, bəs fəlakət hanı? Ay, nə bilim, fəlakətdən səs səmir yoxdur. Sən madə görüm, qızın dədəsi hansını oyun aparır? Ay, mən nə bilim. Bu nə idi, ha? Allah bizi tiksin, bu nə idi, ha? Ay, reis, bu çölə yada çıxırıq, ondan bir damcı ver də vurum üstümə. Ay, mənimlə sözünüz var, düyün eşitirəm sizi. Ağza gələn danışma. Reis, eşitirsən, bu düz söhbətdir ki, bu inkasator oğurlarını tapana 50 manat pul versin, salam mələküm. Yerin bilirsə verəcəm, ha. Ay, reis, elə bil ki, o maşını oğurlayanlar yoxdur, mənim yaxın dostlarımdır. Sən 50 mini vermə, mən dolanın yerini deyim deyəsə. Onlar sənin yaxın dostlarınsa, mənim qardaşlarımdır, ürəklərimdir, canciyərlərimdir. Ağza gələn danışma, reis, eşitirsən, o pulu götürək, əl-əlliyə börək, orada sənə xeyir verəcək, başa çıxın, təzibini gəlməyəcək. Deyəm, nənə, deyəm, dostum. Durun, baxsın bayrağa! Bəli, düz deyir, bəli. Reis, böyük bayrağa. Basın bayrağı. Yox, mən dəqiq bilim də işimi, böyük bayrağı. Yaxşı, narahat olma. Harada gec xəstə var, cəhəb mələcəsin? Narahat olma, böyük bayrağı, narahat olma. Is a pop, chichi pop, the chist is the lap. Is a six so pop, the chichi stum pop. I wanna chist a lap, chichi bing pop pop. I see pop pop, chichi lam pop pop. This a fucking pop, the chichi stum tap. Is a mom pop, this a tickle dum pop bang bang. Is a pippin, marvin and a mimin. Pop pop a lavin, little chest, sick a tavern. Pop, chichi tum pop, pine, tickle pom pom pippin. Dum bang, tickle down, tum tum pippin. Is a peep, tum, tickle tum pom pom. Tam pom pom ping pom tam Popper genie. Ay şuşu. Bakla bakla bakla. Ay şuşu yavaş sür. Ay polis şuşu polis. Ay niye koymursan kasıpçılığımızı eleyey. Bak şuşu. Ay polis var. Aksakal. Ay bunlar zamandı beyni kandı. Sen ne olup aksakal adamsan? Ne aksakal? Bel aksakal olan tavşan paltarında. Bambalı yok şiram. Pıtsız bana! Çoğulun ala, arvad olmayın ala! Pagondan korkursunuz! Bir tane mənə giyim verin, təsbəy, kepka, şalvara! Çıxın bu lifti tumanla! Divijeni elim çıxardım spalajenidan da, ne olur bana? Divijeni, yıpkanı çalaşaq, ayağını qıllar ağzıma girin, divijeni! Şoşi, yaxşı oğlan, yaxşı niyyətlən baxa! Sen de baka, yakış oğlan, yakış niyetle baka. Ben bilmem, aksakal, şirin. Davay, özlü selin deriz. Biz niye? Yine biz. Davay, davay. Sənədlərinizi götürün, yaxınlaşın posta. Biz deyiləmişik ki, rəis. Yaxınlaşaq, orada aydınlaşdırarıq. Nəsə problem var? Düşün, düşün aşağı, orada aydınlaşdıracaq. Yaxşı. Hə, yaxşı, gəlirəm. Oldu. Siz yenə buradasınız? Salam, nə tər dair, rəis. Nə tər? Rəisiyə qurbanlı, bir dəyərləyə qurbanlı. Bağışla, üzr istəyirəm, bağışla. Bir sən növün səyən narahat eləm, insan oldu. Bəlkə deyirəm ki, 50 milyon yoxdur, ev yox, 45 milyon verməyə bu söhbətin başını bağlayalım. Dedim, yox, deyir yoxdur, özü qoymuşsan axırıncı yola. Rəhs, sağa qurban olaraq. Bu, alverçi şeydir, dədəsinin qiymətini qoydu. 35 milyon nətərdir. Ay, siz nətər adamsınız? Yox, mən bilməliyəm də azdır, çoxdur, bu həll eləmək. Əvvəla ki, bir dəqiqə deyəm də, rəhs, balamın canı deyirəm burada, mənim bir köpək xeyrim yoxdur. Bak, yolu pulu, obrisi, obrisi, ev yox, qurban olsun sənin bir də qılıva. 35 milyon verməyə, fəsə baxın. 30 min nətərdir, 30 min ver, həll eləyim də, 30 min. Ay, reis, bir dəqiqə mənə bax, 30 min zat boş söhbətdir, 25 min vermə, bu dəqiqə bu söhbətin başını bağlayın. Dedim, yox! Bazar açmayın burada! Bu dəqiqə kimizdə basasın patvana! Sən deyək qohumsan, bəlkə sənlə pul söhbət eləməyək, nə verərsən, verərsən, hə? Bir dəqiqə yanda, sənə görə mənə də söz gəlir, bir dəqiqə yanda, reis. Gör sənə, sən boş, gəl. Davay basın bayraq. Hə, o böyük bayr söhbətin başa düşdü, mənə narahat olun. Basmara! Sizin sözünüzdən belə çıxır ki, Soska Uşaq Əyləncə Mərkəzi adı ilə rayonlara gedib uşaqları əyləndirirsiniz, hə? Hə? Bəli. Göstərin, görün proqramımızda nə var. Hansını göstərək, rəis?
Nətər hansını oynayın? Həmişə nəyə oynayır? Son oynayın da. Yaxşı. Balam, davuşam darıxım sənin üçün. Gəl, qızaqla davuşamını. Yeni gedər axsaqqal kişi sana, neyini sana? Yapış, yapış qıyrığımdan. Gel elmeşiye, uşaklar darıxım, gel. Anana yapışan axsaqqal usanıyorsan, bir tane sana vıranam yapıştıysan divara. Pis, pis. Piş, piş! Ara kıs kıs pıs pıs aranı soxaram, sənə pıs pıs edirəm sənə, bildin? Gel paravazam, sən de benim vagonum. Yapış, yapış kuyruğumdan gelək, gel! Ara yapış aksaklan, sarılırsan sənin kuyruğunu katlayıp! Gel! Asaram divardan, ala! Ne deysen, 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 ne çok hoşuma geldi. Axırı vapşa hoşuma geldi. Axırın kim fikirləşir? Biz, ben. Mən tək fikirləşmişəm. Hə, sən fikirləşmişsən. Əlaydı. Mən də arada belə şeylər yazıb eləyirəm. Verərəm sizə. Super idi, super. Nə oldu? Bir xəbər çıxmadı bunlardan. Rəis hərəkət istiqamətində olan bütün küçələri izləyirik. Bu boyda bu inkasatorla bunlar hara yoxa çıxdılar axı. General mənə bu boyda iş tapışır. Mən bu kişiyə nə cavab verəcəm? Rəis. Bir dənə hara gələrsə olsun, zəhmət olmasa. Deyəsən izlənə düşmüşəm. Görün, ablar, nə qatdılar da? Deməli, Dabaş Bünyadzadə küçəsinə Volkswagen markalı inkasator maşını ilə daxil oldular, yoxa çıxıddılar. Bundan 10 dəqiqə sonra... Arayız, dimağa da utanıram. Dedi görürüm, yoxşu. Deyim. Dedi görürüm, uzatma. Bundan 10 dəqiqə sonra Soska Uşaq Əyləncə Mərkəzi maşını həmin küçədən çıxıddı. Halbuki həmin küçüyə heylə maşın daxil olmayıdı, arayız. Ha, belə, məhətdə qalmışam, maraqlıdır. Möcüzə deyil, möcüzə. Yaxşı, yaxşı, deyən görürüm, deyək. Biraz arxaya ver onu. Arxaya? Hədə biraz arxaya ver. Ha, oldu. Hə, zom elə. Zom elə biraz onu. Nə arəm? Zom elə də, zom elə. Zom nə? Hədə yaxınlaşdır da biraz. Yaxşıdır. Hə, stop elə onu. Saxla. Əziz İnstagram dostlarım, gördüyünüz kimi oğurlanmış inkasatorun maşının izinə şəxsən tək özüm düşmüşəm. Və onların bütün görüntüləri mənim əlimdədir. İsti-isti yeni videolarımı gözləyin, like-lar gəlsin. Xəbər verin, şəhərdən çıxan bütün yolları bağlasınlar. Biraz cəld, biraz cəld. Arəs, rəis. Əlaydılar, Alex, süper idilər. Elə də gülməli dövdü, rəis. Sən nə bilirsən, incə sənət nədir? Sən incə sənətdən nə başın çıxır? Çıx bayra, çıx bayra! Gülməlidir. Bəli, rəis. Bəli. Soska? Yaxşı ki, sənə soxmadım içərdə. Soxmadım, yortmadım ey sənə. O nədə la? Dovşan, banan, pış-pış, qıs-qıs. Yaraşar mənə. O nədə la? Nə eləyim? Başqa variant var idi. Basırdılar bizi içəri hamımızı. Əsas odur ki, Allah da bildiyi onları halaldı sizə. Ana, gəlin lan! Polislər gəlin! Çatır kanne paça çıra, çatırlar ya çıra duva. Atyan rakka
Hay. Gəlirlər, gəlirlər. Nə oldu? Sür, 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 aqsaqqal getdilər, sür. Geydi bir də. Sür də, sür. Sür də, lan, sür. Geydi bir, batmışım. Batmışım. Aya, batıb qalmışam. Bu nə gündə mən yaşayıram, hə? Bu nədir, bu nədir zibilə salıbsan, köşü? Aya, biri dovşan paltarı giyinib. Biri arvat paltarı giyinib. Polis düşüb oradan bizim dalımızda, köşü, bu nədir? Aya, nə qışqırırsan, sənə görə biz bu gündəyik də, Şəmi. Şəmi, çox sağ olundu. Sənə görə düşmüşük də küçələrə. Sən də əzilib-büzülüb danışma, kişi kimi danış. Anaday, danışaram da. Giyindirim üstümərə kalqoskalı. Həm danışığım pozulub, həm də özüm. Şoşi demişəm, mənim adım hərəkə çıxsa ya, səni deşik-deşirəcəm. Soxucam sizə, yortucam sizi. Deyəm görmə, nə tumanımı çəkmişəm başıma. Gir, sən otur maşında. Yaxşı. Mən bilirəm, kimə zəng eləmək lazımdır. Nə oldu, hə? Dost deyirdiniz, qardaş deyirdiniz. Bir öpüb iki dişləyib, nə oldu, hə? Nə oldu, kişilikdən danışırdınız, hə? Mən sizin ağlınıza uyub, gedim o boyda Şəm müəllimi polisə verdim. Heç dedim, mən həmin oğlanam, bax. Sizə görə mən gedib şoferin yanında oturmadım ki, ayrı seçkilik olmasın. Psixdirməyəsiniz özünüzü. Deyədim, deyək, güləyək, mırtdaşa. Nə də bu, kişilikdir bu, dostluqdur bu. Məmə, nə də məmə? Elə səhərdən eyni söz deyirsən, bayaq dedin güldük də, məmə, dana alsan mə. Sən elə dədən də məliyə-məliyə getdi. Qoyun oğlu, qoy. Sənin ənkə böyüdəni mən tanıyıram, ənkə böyüdəni. Bu kimdir, Şəmi? Şoşi, nə tərdi? Canıbazlar təhərdi, nə tərdi? Bunun gətirdiyi maşına bax. Şoşi. Mən gecədən səhərə kimi o buz kimi suyun içində, palçığın içində bunu gözləmişəm, hə? O boyda pulu biz bunun içində qoyacaq. Başın çatmırsan, nə? Tüzən gördüyün işə. Vay bə! Qılman! Nədir o? Budur salafandakı maşın. Buyur. Buna nə gedib gətirmişsən? O boyda pulu biz bu maşında paracaq, hə? Ala, səhə qurban olum, maba, maba, nöhü qışqırsan. Zeyn vurmuşsan, gəlmişəm də, səhə qurban olum. Deyən görməyə, atamın yadigarıdır bu. Sənin atamın yadigarını da, səni də bu nə maşında gedib gətirmişsən. Allah, hana vursan, nöhrünəzirsən sən mənim maşınımı? Nöhrünəzirsən sən nə qarmışam mən? Buyur, mən gör... Sən nə edirən görüm ki, bu gözəl xanım kimi, deyəm, yəm alam bacım olsun. Nə gözəl xanım şirindi. Səhərə kimi səni gözləmişik, sən də gətirdiyin maşına bax. Şirin, səndir bunlar? Alan, geri gək biz nə hayda, bu nə hayda? Ala, qorxmuyum, mən çıxardıram sizin maşınınızı. Buyur, darıxmıyum. Gələ də çirin, gələ! İtəliyün, itəliyün! Ay, çox ilə var, çox ilə var! Gəl, mən itəliyün, itəliyün, itəliyün! İtəliyün, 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 itəliyün! Gəl, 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 Gördünüz mən qıratımı, gördünüz? Gördünüz qıratı? Hələ belə maşın deyil, ya bu? Qırat, ne qırat? Ala, buy! Gül başı, ay qılma, atın yandı. Ay, Şəmi, nə edirsiniz mə? Buy! Qılma! Nədir o? Apar bu qıratıbın kəndirin aç, özünü də ver küləyə. Ala, geç sən özü ver, ey küləyə. Gücə saldınız da mənim getim sən maşının. Mən bilmirəm, mən bilmirəm. Keç oyna, keç oyna, mən bilmirəm. Bir daha bu maşın təzəsindən mənim üçün al, gətir, pis yox. Nə? Alasın. Sənin təzə maşınımın... Keç ayana! Nə də bu gətirmişsən? Mənim üçün, budur sənin təzə maşınım. Atamın yadigarı. Atam sənin yadigarını. Şəmi! Sənə dedin, sən get
Get taza maşını getir. Sen bak. Sen de ayak vurma. Kemi koyma. Dur dur seni. Kardeş ben onun işine karışmam. Dur seni. Ben onun işine karışmam. Alay eyleme de. Allah. Allah kanallar karıştı. Kes görme. Sen baş bak. Budur sen. Tez ama. Ay şoşim neye vurur olur mu? Ay senin ben. Taz maşın. Budur taz maşın. Kes ha! Ay Şirin! Ay benim nervim ne oluyor? Ay yok şuraya gel! Buraya gel! Ay çabuk! Benzin sardı. Hey! Budur da şu gördüğüm bütün işler bak budur. Sana bayağı benzin kalonkanın yanından kesinler. Dedim mi benzin bırak? Ay, dedim yoksa yok. Ay, dedin da dedin. Ne olur ne sesini attın sen başına. Ay narahat olma. Kalan oğul onu da fikirleşin. Ay, bu ne günde düşmüş ama böyle. Bu ne günde. Ne de o? Zarnıbaz zardı. Al lan bunu. Çektir benzin çek. Bırak o maşına çıkak gidek. Buyur. Şeye kurban olum. Neyin maşının benzinden de öyle. Gazla iştire gazla. Prapandı mende. Prapan. Prapan? Prapan. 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 Ay hala gir. Allah buyur. Şoçi, Şoçi bir de git ya. Allah hayrını. Allah. Şey yarın bana Şoçi vurma. Şey dedim sen de kay. Bir yanı gelme bu. Ay Şoçi. Bak bak dönüm. Allah buyur buyur buyur. Ay Şoçi. Ay ay şabi şey. Dur sen bunu koydun ben başını. Ay kardeşim ben onun işine karışmıram. Atamın ya. Dur sen baş ver dönüm. Senin atol ya. Ya buraya gel. Şoçi. Allah gel. Özüm gel. Kül baş bu aygıl bak. Ay atamı geldi. Allah. Ailene. Sevgin için bu kadar ben bakarsan. Baba baba baba. Oğlum bak. Oh. Ay Şeşe. Oradan putulkaları da getir doldursun. Şemi, ben ujeyti yana bilmirəm. Gedim ben de safraf gedim gəlim. Get, get. Ay öldüm. Oğlum bak, oğlum bak. Putulkaları zat da dolduraq Şemi. Ay bu ne zulümdü biz düşmüşük. Erdoğan'dan son məlumata görə keçirilən əməliyyat nəticəsində cinayətkar qrupun hal-hazırda Azərbaycanın şimal qərb istiqamətində hərəkət etdiyi müəyyən edilib. Həmin şəxslərin fotoğrafı... Hələ baxsan, əlində benzinin bir tökdə töküb satmaları pazar elif yandırasın işini gör. Hal-hazırda polis gücləndirilmiş işini... Oldu, Şirin, çıxar, tez gəlsin. Şirin! 50 min manat dəyərində mükafat gözləyir. Yalnız. Sağ olun. Ay bebeğim. Aa sen ne hayasız adamsan. Sana ne dedim ben Ayben izleyen? Başa çıkmış sen? Ayben izleyen ben. Ayben sen niye ayak üstü diye almıştın? Ameliyat eləmsən? Olan ameliyat ala, mən Ayben izləyirəm, başa düş Ayben izləyirəm mən! Bu nə səsli səsimi də dəyişdirmsən? Mən sövbə əlam Ayben iz! Ala bunun şilləsinə bax, bunun əriçinə bax ala! Yortuzam ey səni, mən yortuzam! Abiz məsəl uşaqlarım buna qoşuyam, Ayben iz! Ayben iz! Ayben iz! Ayben iz! Ayben iz!
belə oturubsan, elə bir rəhmətə gedən var, hə? Deyil, gül, bağır, oxu, başa düşmürəm, nəyin fikrini çəkirsən? Lazım idi bizə bu. Bütün televiziyalar bizdən danışır, radiolar bizdən danışır. Neynəciyə? Ah, ana polis! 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 Dikkat! Ala, ala! Qoxmayın, ala! Sürüşlərinə! Əməliyyat grubu hazıralım! Ver dala, xayş eləm, ver dala. Ala, nə ver dala, ala? Sürüşlərinə ideyan var, ha? Hələ bir tərəfdən danışmasın, əl çəkin də bir. Ver dala, ver dala. Ver dala, ala, yavaş. Nühün daldana verəndə güzgüdən baxmursun. Dayanın, ateş açmayın, təslim oluruq. Maşında hamilə qadın var, ona həyəcanlanmaq olmaz. Hamilə qadın aparın doğum evinə. Öbürlərinə basın içəri. Oynamay, aparın. Nə təriyəni, nə doğacam? Ya oğlan doğazsan, ya da qız da! Yeri be! Yeri! Yeri be! Siz nə tər polisiniz ki? Onların ağzı çıxdı, söhüş söhər. Bu da cinayət bilmirsən sən. Fəlakət! Bu polisləri sən çağırıb... bıraxın, pusad onun ağzını partladacağım. Kimin ağzını partladasın, elə mənim? Partlatmak lazımsa, sən de özü partladacağım. Eş birə, deyilim qara belənir, haa. Bıraxın, ağları, bıraxın, deyilim qaraftır, bıraxın. Partlatacağım, bıraxın, deyilim beynim qaraftır. Ayşem, partladım, partladım şəbi. Ben partladım. Sen de aşağı ver, gel de qaraftır, koy partlat. Partlatın ama, o beynim qaraftır, partlatın. Ayşem, partladıram. Əziz İnstagram dostlarım, gördüyünüz kimi cinayətçilər üstü bizə bombayla gəldi. Amma buna baxmayaraq, istisli yeni videoları izləyin. Beynim xarab olur, sana dedim partlanacağım. Partlanacağım, beynim xarab olur, partlanacağım. Haykılma. Sən canı çəkəni, mən yuxumu qarışdırmışdım. Gənə şükür Allaha ki, mən dalda oturmamışam səni. Qalmışdım yolun ortasında. Nəyə gülürsən, nəyə gülürsən? Mırtdı da, mırtdı. Nəyə mırtdı? Ay dedəmin yadigarı. Heyrə mən nə deyim? Şöşü. Mənim yadigarı dalımda qaldı. Kuş, gir içəri. Mırtdı da, mırtdı. Mən nədən mırtdı? Ala dənəm mi? O, burda, Ayşəmi, hələ fəlakət səhər. Açır dələsin. Ay, dədəmin arxası salamat.
Ara al bre. Ara karım, karıyorum, öldürürüm seni. Birinci dəfədir görürüm ki, başımda 2 milyon pulum var. Amma belə meşədə qalmışıq. Qırt qış yeri, belə həyat olar. Hə? Şirin, bir gər dərdi var. Ay Şirin, səndən bir gər söz soruşum. Bu sən bədənində nafolkalar var, onları bildim. İntası bu sən qoluva yazıb, bu vedrə. Mı mənası nədir ki? Qılıba böyük dərinliyi var. Buyur. Ha. Vedrə odur ki, vicdanım, etibarım dollara, rubla əyilməz. Buyur, hə, hə, o bildim. Yaxşı, bir yerdə söz soruşum. Bu boynun dalına yazılıb içərdə. Üç hərfli. Onun mənası nədir? Bu mənası odur ki, get özünü tanı. Hala, get özünü tanı hala. Çək kimdir burada? Dey budur. Kes, kes qabağa. Dəyəkmə lən. Hə, hə. Hə, deyirlər mənəm, mənəm. Anadolu'dan dönərsiz sipariş vermişsiniz. Hə, hə, mən zakaz eləmişəm, ver. Buyur, ayran dönər. Sağ ol. Alam bunu, evə gedə, promo evə gedə, yaxşı. Hə, gəlin oturun, narahat olmayın, gəlin, gəlin oturun. Zahmat burada acından qırılır. Bu Anadolu'dan döner zakaz eləyib. Bizə niyə deməmsən, fəlakət? Mən nə bilim sən döner yemək istəyəni? Döner yemək istəyən zakaz elə də, beynimi xarab eləyirəyəm. Elə bir mənət döner zakaz eləyirəm. Bu nə fəradamdır, hə? Fəlakət, o dönerdən axsaq qala. Mən səni çox istəyirəm. Hə, istəyirsən, get zakaz elə də, mən beynimi xarab eləyirəm. Hı, sənin sifətlə. Şimdi oyundu başlayacaq. Bu nə də, döner zəddə də. Döner istəyən get zakaz elə də, hamısı mənim üçün. Beynimi xarab eləyirəm. Yaxşı. Üstü bırak halça ora, üstü bırak halça ora. Ay köşü, bu ne otu getirdin attın bura? Karanlıkta kolçosta yığıp getirmişler. Bir yad deyildi yala. Böyle doğma idi. Meğe kuşmuş. Verin de meğe bunda. Yaxşı idi. Çalandı bunu. 60-cı iller. O şey, girirəm hamama çinmeyi. Kapını açıram ki, şir çıxır deyir, salam məni. Sakin! Sakin! Aycan! Ha? Atacan! Aycan, atacan! Atam meşedeni, beni çağırır! Ata! Gəlirəm, gəlirəm. La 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 la. Ha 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 ha.
yeganə səfi. Haqqadır. Köhürəyim. Buy. Ay. Qarpız. Ay Şəmi, sən nöhün yatmamışsan gecə vaxtı. Yuxu geçmir gözümə aqılma. Şəmi, üzr istəyəm, bir yanlarda tuvaletdən yatdan var. Get, vızıllatda lübo yerəsən də. Mənə bağışlayın, mənim böyrəklərim biraz fəridir. Üzr istəyirəm. Kimi mənim ceyranımı gör, nə hala qoydu. Lan nə maşını mələ gəlir, nə özü mələ gəlir. Adama deyərlər ki, kül sən başı var. Sən nöhün gəlirsən ki, sən maşını böltə-böltə eləyirlər. Nöhün gəlirsən də nöhün. Mən bundan sonra kimə lazımam, kimə lazımam, mən? Getdim, mən? Sən də laf bədibəx sənə. Əl çək! Şirin, eşlirsən, sana paltarlar gətmişəm. Əyni dəyiş, neçə vaxt eyni paltarda da naibdir. Sağ ol, Əfəli, sağ ol. Qoy özümə gəlim. Özüm səni iminavat edəcəm. Bax, indən özümə kritika seç. Az seç. Əla, kritika zək gici şeylə lazımdır. Sağ ol, Fəli, sağ ol. Sən David Bey-sən, asan, ala bu nədə ala mənə arvat paltarı gətirmişsən? Buy, həmşə geyindiyim paltarı da indi naz eləyirsən, ama. Ala bu nədə sən gitsən, bu nədir? Həmən sən üçün arvat paltarı da geyinlər, həmən. Sən Milaşka bu paltarlarını haradan götürürsən, hə? Bunu? Şəmi, eşlisən, bu sənin almaq istədiyin qız var idi, ha? Yaxşı, gicləmə. Gəl, dələ, söhbət eləm, qulaq at. O sənin almaq istədiyin qızın paltarlarını, bəcə, bura söz deyirəm. Bu evi görsən, buradan götürmüşəm, dolar, başa üstəyə nətəri. Özüm fikirləşdim, elədim onları. Bu ev? Hə, bu ev. Ey, orta, tamam. Milaşka maşını! Bu burada neyindir, hə? Tut bunu, tut bunu. Pulları yığın, pulları yığın, gəlin. Gəlin. Madem, Milaşka, kimə deyək? Milaşka! Şəmim, sən burada neyindirsən? Bu kim day qız? Bu bir sən kimdir? Oh! Qızını vermək istəmədiyin kasıb oğlan var, ha? Bax, bu həmin oğlan. Sakit ol. Padaşdı, Milaşka, padaşdı. Sən necə atasan, ha? Necə atasan sən? Sən pulunu qızının xoşbəxtliyindən üstün tutdun, nə xəbərin var sən? Bilirsən sən onu? Varlı oğlan axtarırdın, ha? İmkanlı oğlan axtarırdın, budur. İmkanlı oğlan sənin qabağındadır. Bax, bu dəqiqə küllü miqdarda pulunla. Nətərdir, gözün doyduğu atacan, xərəşomu papıçıqa. Sən nə daşsan kişi, nə papıçıqa salmışsan, düşümsən ortalığa. Mən bu qızın atası deyiləm, mənim yaşadığımdır. Nəsə problemim var? Milaşka nədən çıxır bu? Sən deyəsən səhv salmışsan, bu Milaşka zat deyil. Bu mənim gül içqamdır. Gül içqam?
Səkil. Hə, siz nə danışırsınız? Gülüçkə nədir bu baş? Bu da pullar. Laka, sən burada nə gəzirsən? Sağırıb qutardın, indi də bunun pullarını sağırırsan, hə? Fıs sənin sifətinə! Laka! Diyan, diyan, Şəmi, Şoşi! Mən neçə gündür bu qıza görə jenski tutmuş giymişəm, hə? Mən buna görə bütün pişməz olmuşam. Hə, Şirin, içəridə sənə kazinet elədim, nakolkala döydürdüm, sən elə bil adam olmalıydın, adam olmadın, ha? Bu deyiqə sənin. Beynimi partladacaq. Nə? Partladacaq? Hə, partlatmaq üçünə. Özüm partladacaq. Beynimi xarab eləmin. Əlaç olun, partladacaq. Beynim xarab olun. Partladacaq. Partladacaq oldu. Partladacaq. Beynim xarab. Geçik, partla. Partla. Şəmin, bağışla məni. Bağışla, bağışla. Bilirəm, bir səhvdir də eləmişəm. Eləyibsən, özdə bağışlı daşa vurubsan. Heç olmasa, bətnimdəki uşağımıza görə məni bağışla. Nə? Nə uşaqız? Bizim uşağımız. Nə bizim uşağımız? Nə danışırsan sən? Hə, biz nə vaxt bu sübət elədiyimə gizlicə ağızda gələn danışırsan sən, uşaq. Zəhər Şəmi dərçəm. Gəlsən, gəlsən. 50 dəfə demişəm sənə. O, gəlməkdən məqsədim var. Elə məqsədə. Şöhrət oğlum, mən səni balam kimi çox istəyirdim. Amma sən gəldin mənim otağıma, məni təhqir elədin. Başımdan parikimi çıxartdın. Mənə qoca gey dedin. Bilmirəm sən bunu hardan bilirsən. Amma üzrəm üstə qalsın, ha. Bir daş altda, bir daş üstə. Buradan çıxan kimi də gözləyəcəm səni. Qaramdi, voli, şəkələdim. Sən üçün çox tarıxmışam mən. İnanırsan, qayınlarımla danışmışam. Onlar razıdırlar. Ha, yes. İnşallah buradan çıxan kimi kəbinimizi kəs. Nə çıxan kimi? Sən heç bilirsən mən hələ nə qədər buradayam? Bugün, başa çıxdın, bu gecə. Mənim işi gözməyə də səbrim zadım yaxdır. Mən de bilin çünki, o boyda, o boyda, əl-qayda təşkilatsız, o nə bombada əmək çürətmişsən sən? Bombaya nə olub ki? Canınazlar, o başına dəysin o bomba. Elə bomba olar. Sən öl, buradan çıxandan sonra o Eyfeli zadı partladan döyüləm. Çıxan kimi özümə bir dənə təzə təşkilat yaradıram. Əl fəlakəti. Başa çıxın nətər? Ged o əl qaydara deyirən ki, əl düz. Başa çıxın, yəni tərcüməsi beynimi xarab eləmə. Nə olub ki bombaya? Canınazlar olub demədim, nə olub, eşitmirsən. Androloqun yanından gəlirəm. Açdım, göstərdim ona. İrəngənin kağızlarını yer, deyir, burada təbii yerləri var. Az bir dəqiqə deyən görümü, əsas odur keç olmayan mən sağlamam. Yox, deyir, bir övladınız var, qoruyun, saxlın gözbəbəyə kimi. Bu ikül başı, ay qılma. Can, elə demə, qorun. Mən nə qarıcam, az mənim bilim baxın. Mənim bu gəlçim. Sən gəldin, burada çıxdın. İki kişi sağla, düşmüzən dalımca, ay bəniz, ay bəniz. Mən bu birin adamıyam, ala. İndi gördün mən kişiyəm. Gördü mü? Gördüm kişi sən. Amma inan ki, sən mənə belə də qəbulsan. Ara, bu nə danışır, ara?